Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Allahumma salli ala Muhammedin ve alihi't-tahirin. Bildiyimiz kimi əqaid elmində Allah tanımaqlığı Allahın mərifəti iki yolla mümkün olur. Biri aql və istidlal, dəlil iqamət etmək, dəlil gətirmək yolu ilə, digəri isə fitrət yolu ilə baş verir. Və e, bəzi əlamətlər var ki, fitri məsələləri qeyri-fitri məsələlərdən bu əlamətlər vasitəsilə ayırmaq mümkündür. Əvvəlcə görək qısa da olsa fitrət sözünün mənası nə deməkdir? Fitrətin e, mənası nədir? Fitrət sözü fətr sözüdən əmələ gəlib, bu bir ərəb sözüdür və mənası bir şeyi uzunluğuna bölməyə, iki yer ayırmağa deyirlər. Və sonra hər növ e, ayırmağı, bölməyi e, bucür adlandırıblar. Və kallam e, kitablarında qeyd edildiyi kimi, e, deməli yaradılışın özü də e, yoxluq, adam pərdəsini sanki bölməyə bənzəyir və bu səbəbdən də e, deməli bunu bucür adlandırıblar. Yəni fitrət yaxud fətr mənalarından biri də e, yaratmaq vücuda gətirmək deməkdir. Fitrət sözü gördüyümüz kimi bir məsələrdir, fiilə babında gəlib və bu da xass bir yaradılış növünə deyirlər. Yaradılışın xass bir növünə daxil olunur və bəzi məsələlər var ki, adətən içimizdə bəzi insanlar fitri məsələlərinin, yəni həmin məsələlərin fitri yaxud qeyri-fitri olmasını ayırd edə bilmirlər. Amma bunun üçün əqaid kitablarında, kalam kitablarında müəyyən əlamətlər təyin edilib ki, bu əlamətlər vasitəsilə fitri işlərin qeyri-fitri işlərdən ayırıp seçə bilərik. Bir əlamətlərdən biri budur ki, fitri məsələlər cahanşumuldur, cahanidir. Yəni ümumbəşäridir. Beynəlmiləldə beynəlxalqdır. Beynəlmiləldir və bu e, məsələləri, fitri məsələləri, belə deyək ki, e, eləyə bilmərik bəzi insanlara şamil eləyək, bəzi insanlara şamil edən birliyik ki, bəzi insanlar e, bu fitri işləri e, ə, əmələ gətirir, bəzi insanlarda bu var amma bəzi insanlarda yoxdur. Deməli birinci əlamət yaxud əlamətlərdən biri budur ki, bu fitri məsələlər ümum bəşäridir. Məsələn, ana sevgisi kimi, vətən sevgisi kimi, yaxud elə bəhsini etdiyimiz Allah tanımaqlıq, Allahın mənərifəti məsələsi ümumi bir məsələdir. Bu cür deyil ki, bəzi insanların fitrətində bu var, bəzi insanların fitrətində yoxdur. Hətta sual ola bilər ki, məgər kəfirlərin, dinsizlərin, ateistlərin də fitrətində Allah tanımaqlığı varmı? Bəli, diqqətlə araşdırılsa, yaxud elə misal olaraq deyək ki, hansısa bir dar məqama, çətin məqama düşdükdə, dinsizlərin, Allahı inkar edənlərin, müşriklərin belə Allaha pənah apardığını, bir fövqəl qüvvəyə ehtiyac duyuluqlarını öz daxillərində, fitrətlərində, vicdanlarında hiss eləyirlər. İkinci əlamət, ikinci, deməli, e, ayırmaq üçün vasitə bundan ibarətdir ki, Fitri məsələlər fitrətlə bağlıdır. Bunun təlimə, tərbiyəyə e, e, ehtiyacı yoxdur. Məsələn, bu cür deyil ki, e, insanlarda Allah mərifətini və yaxud ana sevgisini yaratmaq üçün onlara təlim keçilsin. Bəli, məsələn, əqayid kitabları, əqayid elmi, e, insana Allah tanımaq elmi e, insanlara düzgün şəkildə əqeydə formalaşdırmağa öyrədə bilər. Ha bu gün tədris mərkəzlərində əqaid elmi ən mühim elmlərdən biridir. Ən ümdə məsələlərdən biri əqaid elmini öyrənməkdir. Amma bu o mənaya gəlməməli ki, insanda fitri olan Allah sevgisi, Allah mənifəti bu cür kitablar, ustadlar təlim təlimlər vasitəsilə öyrədilir. Bəlkə bu fitri məsələ də insanın fitrətində var və heç bir təlimə ehtiyacı yoxdur sadəcə düzgün şəkildə əqidə formalaşdırmaq, düzgün dünya görüşü, düzgün ideologiya ərsəyə gətirmək üçün insanlara, tələbələrə əqəid elmi tədris edilir ki, onlar əqidələrini düzgün şəkildə öyrənsinlər. Fitri məsələləri qeyri-fitri məsələlərdən ayıracaq üçüncü bir əlamət, növbəti bir əlamət budur ki, fitri məsələlər hansısa bir coğrafiya ilə, məkanla məhdudlaşmır. Yaxud hansısa bir iqtisadi vəziyyətlə, siyasi vəziyyətlə müəyyən edilmir. İstəmindən coğrafiyada, istəmindən məkanda İstəndən ölkədə sosial durumundan, iqtisadi vəziyyətindən, siyasi görüşlərindən asılı olmayaraq, hər kəsin qəlbində bu fitri məsələlər var və hər kəs öz fitrətində fitri olaraq fitnətə aid olan məsələləri dərk edə bilər. Növbəti bir əlamət bundan ibarətdir ki, fitri məsələlər heç bir məkanla, coğrafiya ilə məhdud olmadığı kimi, heç bir zamanla da məhdudlaşmır. Bu cür deyil ki, məsələn, bir insanda müəyyən yaş həddində fitri məsələlər var, fitrətində var bu, fitri olaraq bir şey dərk eləyir, amma məsələn, müəyyən yaş həddinə çatandan sonra deməli o, fitri məsələləri dərk eləmir. Bəli, müəyyən əks təbliğat nəticəsində müəyyən bir şəraitdə fitri məsələlər zəifləyə bilər. Məsələn, bir zaman ola bilər insanın Allaha bağlılığı, Allahı tanımaqlığı daha güclü olsun yaxud valideynə məhəbbəti daha güclü olsun. Zaman ətibarıyla müəyyən xarici amillər onun zəifləməsində bir qədər təsir göstərə bilər, amma ümumilikdə aradan aparması bu cür mümkün deyil. Və elə növbəti əlamət də bundan ibarətdir ki, heç bir güzlü təbliğat, fitrətin ziddinə olan hansısa bir təbliğat kökün, kökündən bu fitri məsələləri bir kənara ata bilməz, köklü şəkildə insanı fitrətdən çıxara bilməz, bəlkə müəyyən qədər dediyimiz kimi zəiflədə bilər, çünki bu da zamanla, deməli, dəyişilir və insanda fitri məsələlər, fitrətdə olan, fitrətdən qaynaqlanan məsələlər daha da güclənir. Amma bütövlükdə köklü şəkildə insanı fitrətdən ayırmaq yaxud fitrətini öldürmək bu, bu kimi şeylər mümkün deyil. Bu əlamətlər vasitəsilə biz fitri məsələləri qeyri-fitri məsələlərdən ayırdə bilərik. Və diqqətlə araşdırdıqda görürük ki, bu qeyd edilən aləmatlar ki, fitri məsələləri qeyri-fitri məsələlərdən ayırd edə bilər. Allah tanımaqlıq, mərifətullah, Allah mənifəti mövzusunda da, deməli, bu məsələlər insanda ə, daim vardır, insandan köklü şəkildə heç vaxt aradan getmir. Və elhamdülillahi rəbbil aləmin.